Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının birgə təşkilatçılığı ilə reallaşan 12-ci liderlik məktəbində 5 komanda olmaqla 120 tələbə iştirak hüququ əldə edib. Gənclik, gələcək, inkişaf, birlik və liderlik komandalarına bölünən tələbələrə peşəkar təlimçilər tərəfindən liderlik layihələrinin yazılması, könüllülük, media və menecment kimi müxtəlif mövzuları əhatə edən təlimlər keçiriləcək. Məqsəd gənclərdə liderlik xüsusiyyətlərinin aşılanması, onlarda komanda işbirliyinin formalaşdırmaq, vaxtın düzgün istifadə olunması kimi mühüm amillərin mənimsənilməsində kömək göstərməkdir. Layihə çərçivəsində Qarabağ Azərbaycanındır, media 2020 bizim ilimizdir və gənclər siyasəti mövzuları üzrə panellər təşkil olunub. Fevralın 14-də gənclər siyasəti mövzusunda təşkil olunan paneldə Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatının sədri Naqif Həmzəyev, Təşkilatın Qadınlar Şurasının sədri Pərvin Kərimzadə, Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Müşfiq Cəfərov mövzuya uyğun olaraq gənclərin suallarını cavablandırıblar. Layihənin sonunda tələbələr təlim materialları əsasında imtahanda iştirak edəcəklər. Bu layihə bizə liderlik qabiliyyətimizi üzə çıxartmaqda çox böyük köməkliyə edir. Çünki niyə sualını versək, biz burada vaxtımızı dəyək bölməyi, biliklərimizi artırmağı və liderliyin başqa müxtəlif sahələrini inkişaf elətdirməyi öyrənirik və də bu bizim üçün çox böyük bir irəliləyiş olacağına inanıram gələcəkdə. Birincisi, liderlik məktəbi bizdə liderlik xüsusiyyətlərinin daha da inkişaf etdirilməsinə kömək edir. Bundan əlavə bizdə gündəlik olaraq təlimlər və panellər keçirilir. Bizim, məsələn, sosial şəbəkələrdən izlədiyimiz o məşhur insanlarla biz burada rahatlıqla görüşüb, sual verə bilirik və cavabları da alırıq asanlıqla. Və bunu deyə bilərəm ki, yəni çox şanslıyam ki, o 1000 nəfərin içindən mən də seçilmişəm. Qeyd edək ki, həyata keçirilən liderlik məktəbi layihəsi bundan öncə Lənkəran, Quba, Qəbələ, Xızı, Şəki, Xaçmaz, Tovuz, Şəmkir, Mingəçevir və Daşkəsən şəhərlərində, həmçinin Naxçıvan Muxtar Respublikasında təşkil olunub. Elton Zabbarlı, Orxan Musaoğlu, Gəncə TV.